Salam, hamınızı xoş gördük. Bu gün mətbəxdə faydalı məsləhətlər mövzusunu davam etdiririk. Qış hazırlığına aiddir. Qışda bilirik ki, hər evdə konservləşdirilmiş tərəvəzlər, müxtəlif salatlar və ikralar, bişmiş yeməklər hazırlanır və bunların ağzını yivli qapaqlarla bağlayırıq. Olur ki, bu qapaqlar yaxşı olmur, evdar xanımlara müxtəlif çətinliklər törədir və bu təhlükələrin qarşısını almaq üçün nə edirik? Belə bazarlarda skoçlar satılır, bankalar üçün istənilən ölçüdədir. Hazır bu lentləri ağzı bağlanmış qapağa keçirdirik və qaynar suyun içərisinə salırıq. 1-2 dəqiqə saxlayırıq. Su qaynar olmalıdır və artıq həmin bu skoç qapağın ağzını tutur. Bankalar tam soyumuş olmalıdır. Niyə görə soyumuş olmalıdır? Çünki qaynar banka olduqda bu skoç özü yapışır, müxtəlif düzgün yapışmır, əyri tutur. Amma banka soyuq olduqda, skoç da soyuqdur, düzgün istiqamətdə bunu qoya bilirik və salırıq qaynar suyun içərisinə. 1-2 dəqiqə saxlayırıq, həmin o skoç əriyir və bankanın ağzına yapışır. Və bir üsul da var. Olur ki, hər evdə belə skoçlar tapılmır və yaxud bazarda olmur, almaq olmur. Ekonomik cəhətdən də bu bankaların ağzını bağlaya bilərik ki, hava keçməsin. Yəni, tam təhlükəsiz bir şərait yaradırıq. Nə edirik? Belə skoçlar yəqin ki, hər evdə var. Hər bir evdar xanıma bu skoç tanışdır. Və belə bankanın ağzını həmən bu skoçla bağlayırıq. Bağlayırıq ki, qapaqdan hava keçir. Bu da bir üsuldur. Çox rahat və ekonomik bir üsuldur. Bugünlük bu qədər. Yeni videoları izləmək üçün kanala abunə olun. Videonu bəyəndinizsə like edin. Sağ olun. Görüşənədək.